Qəbələ komandasının heyəti hörmətli tamaşaçılar, Qəbələdən öncə hakimlə briqadası ilə sizi tanış edək. Görüşün baş hakimi Fariz Yusifovdur. Köməkçi hakimlər Namiq Hüseynov, Cavanşir Yusifov, 4-cü hakim Munis Abdullayevdir. Əlavə köməkçi hakimlər Əliyar Ağayev və İnqilab Məmmədov, AFA nümayəndəsi Sakin Məmmədzadə, hakim inspektor Gülağa Cabbarov. Əbəs yerə o bu oyuna təyinat almayıb, həqiqətən də çox çətin bir qarşılaşma olacaq hər iki komanda üçün və bütün diqqətlər Fariz Yusifova. Onun start səslənir. Zirə Qəbələ maçı başlayır. Hər iki komandaya uğurlar arzulayırıq və bu oyunu sizlərlə birgə CBC Sportda izləyirik. Çox təhlükəli bir hücum yarana bilər. Zirə sağ cinalı yeniden irəliyir. Bu dəfədə Nicat Qurbanov. Ondan təhlükə gəlir Qəbələnin qapısına ötürmə edildi. Hücumun səmti sol cinalı değişti. Cərmə meydançasında Zirənin futbolçusu qapıya zərbə indirir. Amma top çöldən tora sirkəliyir. Təbii ki, yəni əsasən bizim istədiyimiz yəni baxımlı qollar izləmək, yəni sürətli hücumlu kombinasiyalar, yəni baxımlı qolları görmək istəyirik və indi daha bir Arif Daşdəmirov topladı. Daşdəmirov ötürməsi qapıya zərbə indirilir. Top qapıdan keçmədi. Bu dəfə də Zirənin bəxti gətirib bir daha izləyirik. Baxın, hörmətli tamaşaçılar, top Zenyov topa toxundu, amma ardınca başda yüngül bir toxunuş oldu və top beləcə meydanı tərk etdi, hörmətli tamaşaçılar. Bir daha izləyirik. Meydan sahiblərinin əyik hücumu təhlükəli ola bilər. Təmkin Xəlizadə sürətlə irəliyir. Təmkin kim ötürəcək? Bir qədər mərkəzə doğru meyləndi Təmkin. Şemonayev oynayır. Şemonayevin ötürməsi və təhlükəli vəziyyət yarana bilər. İqbokoy qapıya zərbə indirilir və top qapıdan keçir. Qəbələ xəttinin, Qəbələ müdafiəsinin kobud zəifi topu uzaqlaşdıra bilmirlər və budur. Nicat Qurbanovun qüvvətli zərbəsinin qarşısını qapıçı ala bilmədi. Hər şey isə bax bu səhvdən sonra başlayır. Burada Zinyov topu qəbul edə bilmir. De Souza onu qabaqlayır. Əks hücum başlayır Zirədə. Qapı qarşısında ötürülən bu top Ürfan Abbasovun kobud bir səhvi. Ürfan Abbasov eyni zamanda orada var digər bir futbolçu Elvin Cəmalov. Yəni iki futbolçunun heç biri topu uzaqlaşdıra bilmədi. İndi Qəbələnin hücumu başla bilər. Dodo topu kim ötürəcək? Hələ gözündə saxlayır. Dodo bir qədər qısa ötürmə. Elvin Cəmalov, Ricardinho topladı. Ricardinho nə edəcək? Qarşı Nicat Qurbanov kəsib. Ricardinho ötürməsi Dodo'ya. Dodo, Rəşad Sadiqov oynayır. Sadiqov, Antonov. Antonov çevirə bilmir və Dodo'nun zərbəsi qeyri dəqiqdir. Top qapıdan aralı keçir. Qəbələ də qış fasiləsində inan ki, özünə gələcək. Yeni transferlər olacaq. Buna heç şübhə etmirəm. Yəni Zirənin elə ki, bu barədə düşünməsinə çox qalıb. Bəli, ağır mübarizə gözləyir. Dodo irəliyir. Sadiqova topu göndərdi. Bir qədər əvvəl Dodo hücum olan zaman ona qarşı rəqibin toxunuşu var idi. Nicat Qurbanov da səhv etmirəmsə, Dodo yerə yıxılsaydı, əminəm ki, sarı vərəq alacaq. Nicat qapıya zərbə indirilir Dododan və qeyri dəqiqdir. Hansı topa zərbə indirəcək Qəbələnin 5 futbolçu var rəqibin cərməyəçəsində. Ötürmə gəlir, yox olmadı. Ricardinho ötürməsi başla zərbə top qapıdan aralı keçir. Aktiv şəkildə hücumlara qoşulur İqbekoya. Bugün Çimezinin meydanda olması, yəni bir növ İqbekoya dağıdıcı yox, yaradıcı futbol sərgiləmək üçün imkan verib sanki. Yəni məşqin tapşırığına əsasən Nicatın daha bir zərbəsi. Bu dəfə sağ ayağı ilə, hər iki ayağı işdəydi. Cərmə meydançasından növbəti bir ötürmə. Əsasən hava ötürmələrinə üstünlük verirlər cinahlardan Qəbələ futbolçuları hücum qurarkən. Və xüsusən əsas ötürmə ünvanı da məhz Zenyov olur. Zenyov indi topladı. Bir qədər mərkəzə doğru meylənir. Zenyov zərbə yox, ötürmə etmə qərarına gəldi. Zenyovdan top, daha bir zərbə top qapıdan aralı keçir. Və artıq vaxtın da yəni bitməyi nəzərə alsaq, bir dəqiqə əlavə edilib. Yoxsa ümumiyyətlə, yox, Fariz Yusifov ümumiyyətlə heç vaxt əlavə etmədi birinci hissiyə. Hörmətli tamaşaçılar və beləcə komandalar fasiləyə 1-0 hesablı, Zirənin minimal hesablı üstünlüyü ilə yollanırlar. CBC Spor kanalının efirində xəbərləri dinlədik. Dünya idmanında və Azərbaycan idmanında baş verən kifayət qədər maraqlı xəbərləri özündə əks etdirən bir buraxılış izlədik. Və indi isə bağlanırıq yenidən öz oyunumuza. Zirə Qəbələ maçı ilk yarıdan sonra hesab 1-0 meydan sahibi Zirə komandasının xeyrinədir. Qolu 24-cü dəqiqədə Nicat Qurbanov rəqib qapısından keçirib. Və dərhal qolaqlar çox fəal bir şəkildə oyuna başlayırlar, qapıya zərbə indirilir. Elə təsəvvür yaranmış ki, ilk öncə reaksiya bu oldu ki, kün zərbəsi, amma gördüyümüz kimi kün zərbəsi deyil. Amma qapçının topa toxunuşu var idi, yəni bunu bir daha dəqiqləşdirmək. Amma görəyim, bu oyunda Zirə
bu qazanılan nəticəni Sumqayıtdan fərqli olaraq sona qədər qoruyub saxlaya biləcəkmi, artıracaqmı, yoxsa Qəbələ oyunda dönüş yaradıb nəticədə öz ikinciliyini, turnir cədvəlindəki ikinciliyindən söhbət gedir, qoruyub saxlaya biləcək. Bu oyunda qalib gələn komanda turnir cədvəlində ikinci olacaq, bu dəqiqdir. Qapıya zərbə uzaq məsafədən endirildi, Antonov idi. Artıq çərçivənin yolunu tapıb, bu zərbəsi çox təhlükəli alındı, özdə Kamal Bayramov burada sadəcə düzgün mövqə seçdi. Mərkəzlə zərbə indirilmişdi, amma və elə Kamal Bayramov 4 futbolçunun olmasını tapışır canlı səhvdə olan komanda yollaşlarına, müdafiədə olan komanda yollaşlarına. Hakimin işarəsi gəlir, qapıya zərbə indirir Ruslan Abışov. Rəqib komandanın əvəzləmələrini gözləyir və ondan sonra məhz həmin əvəzləmələrə uyğun əvəzləmə həyata keçirir və indi əks hücum ola bilər. Yəni qarşılıqlı tədbir görür. Meydan sahiblərinin təhlükəli hücumu baş verə bilər, zərbə olacaqmı? Zərbə indirilir, top qapıdan aralı keçir. Adil Şükürov yarım müdafiəyə daha bir futbolçu buraxır. Yəni indi hər şey biraz səbir edək, görəcək öz gözümüzlə. Oyunun gedişində hər şey daha aydın görünəcək, ötürmə gəlir qapı qarşısında, Kırnayata topu uzaqlaşdırır. Zirənin hücumu reallaşa bilərdi, bu top etkisi olmasaydı, Qay, Ürfan Abbasov oynayır, Dodo topladı. Dodonun qarşısına Şeminoyev kəsib, Dodonun ötürməsi, başla zərbə top qapıdan aralı keçir Antonov. Başla zərbəsi qeyri-dəyə qalınır. Həm əsəblərin də mübarizəsi gözümüz qabağında olacaq, çünki Zirək tam heyətlə müdafiə olunur. Qəbələ, demək olar, tam heyətlə hücumdadır. Hazırda meydanın Qəbələ hadisəsində yalnız qapçı var, Popovic. Daha bir zərbəsi və daha bir kün zərbəsi olacaq. Top cərimə meydançasından uzaqlaşdırılır. Geri qayıdan top yenidən Qəbələdədir. Rəşad Sadiqovun ötürməsi qapı qarşısında, amma son olaraq zərbə indirən futbolçu Dodo idi. Kifayət edir ki, bıçaq alınmışdı. Bir daha izləyək. Yəni burdan belə foksları futbolda ancaq Van Basten bacarır. Pərviz belə bir iti bıçağı altından topu qapıya. Yalnız və yalnız əfsanəvi Hollandiyalı futbolçu yerinə yetirə bilərdi. Amma Dodo-ya da əsən. Facundo Pereira topu orada mübarizə aparır və topu bir qədər təhlükəli zondan uzaqlaşdırmaq mümkün oldu. İrəliyə uzun bir ötürmə Nelson Bonilla istiqamətində. Bonilla təkdir burada. Komanda yollaşlarından Nicat Qurbanov köməyə gəlməyə çalışır. Bonilla rəqibi keçir. Bonilla ikinci rəqibi də keçir və hakim bildirir ki, qayda pozuntusu yoxdur. Oyunu davam etdirmək lazımdır. Mübahisə etmək olar, Pərviz. Mübahisə etmək olar. Bizə yaxın bir mövqeydə Bonilla rəqib futbolçuyla toqquşmada yerə yıxıldı. Amma yerə yıxıldı mı? Yoxsa onu yerə yıxdılar. Bunu bir qədər sonra biləcək. Zirənin hücumu davam edir. Qapıya zərbə tapanla alınmadı. Azacıq dəqiqlik çatmır və burada Popovic. Niyə yox, niyə gizlədək bunu? Çünki epizodun təkrarına gəl, bu rakurslarına baxırıq, Pərviz. Bu həmin o epizoddan sonraki hücumun davamı idi. İndi daha bir hücum, daha bir Təmkin Xəlizadə topladı onun zərbəsi. Qapıya zərbə Popovic! Həssən Popovic. Daha bir zərbə, bu dəfə top qapıdan aralı keçir. Çox maraqlı bir oyun izləyirik. Zirə sanki bir qədər əvvəlki epizoddan ruhlanıb. Antonovun ötürməsi və qapçı Kamal Bayramov. Qəbələdə isim hərəkətləri eləyir. Edir. Sol tərəfdə, meydanın sol küncündə, bəli, xüsusi zonada. Qapıya zərbə lazımdır. Zərbə indirilir, top qapıdan aralı keçir. Zərbəni indirən Rəşad Sadiqov idi. Elə Vaqif Cavadovu biz görürük isim hərəkətləri edən. Pəriz, mənə maraqlı olardı səni meydanda görüm, belə bir gərgin oyunda və elə bir vəziyyəti sən qazansın, sən nə edərdin? Bir daha izləyəm, Pəriz. Bəli, top başa dəymişdi. Top başa dəymişdi, bəli, yəni burada hansısa bir əllə oynan söhbək getmir. Kün zərbəsi top qapıdan aralı keçir, daha bir təhlükəli vəziyyət Zirənin qapısı qarşısında bu dəfə də alınmadı. Qəbələ sanki bir bəxtsizlik zolağına düşüb, ard-arda hücumlar, amma maraqlı burası endirilən zərbələrin demək olar ki, 90-95%-i çərçiviyə getmir. Budur, izləyək bir daha. Qapçı artıq mövqeyini itirmişdi, Kamal Bayramov bu dəfə çıxışla səhvə yol vermişdi, onu qeyd edək. Amma top qapıya getsəydi, artıq kimsə onun qarşısını kəsə bilməyəcəkdi. Nicat Qurbanov çalışdı ki, özünə diqqəti cəlb etsin, amma ona diqqət yetirən olmadı və o artıq oyundadır. Təhlükəli vəziyyət, qol vurmaq üçün imkan var, zərbə indirilir, amma top qapıdan aralı keçir Tərzin Cahangirov. 4 dəqiqə artıq başa çatmaq üzrədir və üstəlik Zirə komandası kün zərbəsi yerinə yetirir. Daha topu bir ilə götürəcəklər. Qəbələn köməyinə çatmadı. Mövsümdə ilk belə oyunda doğma meydanda Xəzər Lənkəranı darmadağını etdilər. Və bu da son. Və bu da son.